Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Borçalı Cəmiyyətinin sədri Zənimxan Məmmədlidir. Bugün Gürcüstandakı prezident seçkilərindən söhbət edəcəyik. Salam, xoş gəlmişsiniz. Zənimxan bəy, Gürcüstanda seçkilər baş tutdu və Gürcüstanın eləcə də Qafqazın tarixində ilk dəfə qadın prezident seçildi. Bu seçkilər barədə təəssüratınız? Təbii ki, Gürcüstan postsovet ölkələri arasında, xüsusilə də Cənubi Qafqaz dövlətləri içərisində demokratiyanı tez mənimsəyən, hər halda inqilab vasitəsilə, o da Qızılgül inqilabı ilə mənimsəyən bir dövlətdir. Sürətli icmalaşma prosesi gedir, təməllər doğru qoyulub. Saakaşvili dönəmindən gedir söhbət. Biz əski sovetlər təfəkkürünün dağıdıb yerinə demokratik, icmalaşmış bir təfəkkür gətirmək yolundadır. Uğurla gedir, yəni təməl doğru qoyulub. Uğursuzluqlar da var, nostalji duyğuları da var bizdə olduğu kimi. Yəni, keçmiş təfəkkürün qalıqları meydandadır. Amma buna baxmayaraq, bütün hallarda nümunə olacaq modellərdən biridir. Yəni, Gürcüstan, Saakaşvili dönəmində sürətli islahatlar, yəni heç xəyala gəlməyən bir modeldən fərqli bir modelə, yəni hüququn ali olduğu modelə, ondan sonra insan haqlarının qorunduğu modelə, vergidən yayınma yasaq olduğu bir mühit, polisin mundirinə hörmət elədiyi bir mühit yarandı. İnsanlar qorxudan azad oldular, insanlar polisə bir güvənç yeri kimi baxdılar, istəyir yol polisi olsun, istəyir digər daxili işlər orqanlarında çalışanlar. Yəni, bir məmurdan qorxu olmadı, məmurdan tələb eləmək hallar gəldi. Bunlar, yəni, ciddi radikal dəyişiklikləri idi. Hər halda, bir gündə demək bu seçki onun təzahürüdür, amma bir fərqli bir şeylər var. Bu, İvanişvili hakimi. İvanişvili zəngin kapital hesabına gəlib və kapitalın demokratiyanın üstələdiyini mən müşahidə edirəm. Yəni, indiki zamanda bunun gəlişindən mahiyyət etibarilə bir iddialar ki var, bəziləri görünür, bəziləri içəridədir, görünmür. Biz onu məntiqlə gətirə bilərik ki, bu nə deməkdir, bu nə eləmək istəyir. Onların üzərində bir kapital var. Mən bir gün, məsələn, bu seçkini bir o baxımdan dəyərləndirərdim ki, indiki seçki formaca demokratik oldu, alternativlər oldu, şərait yaradıldı, toplantı keçirdilər, müraciət elədilər, ev-bə-ev getdilər, filanlar elədilər. Amma bunun üzərində həm də bir mahiyyət etibarilə pulun meydanda dövriyə elədiyini, pulun meydanda hakim olduğunu müşahidə elədik. Bu, məsələn, demokratiyaya qarşı bir baskıdır, mənə elə gəlir. Yəni, demokratiyanı o pul hesabına sıxmaq, postsovet ölkəsində yenicə demokratiyanı həzv eləmək istəyən bir dövlətdə eybəcərləşdirmək, mənə elə gəlir ki, fəsadlar verə bilər. Bu baxımdan bu belə. Amma bir götürəndə əhalinin, Gürcüstan cəmiyyətinin əhəmiyyətli bir hissəsi fəal iştirak elədi. Ortalama 50%-in üstündə seçicilər həm birinci turda, həm ikinci turda və ikinci tur oldu. İkinci turun özünün də bizim ağlımıza gəlmir elə şeylər ki, ikinci tur ola bilərmi? Oldu. Mübarizə getdi. Amma qadın faktorunun birinci növbədə onun vətəndaş olduğunu önə gətmək lazım. Biz indiki zamanda vətəndaşlığı qadınlara, kişilərə bölsək əmələ gəlmir. Amma vətəndaş seçildi bir, amma qadın idi bu. Qeyri-adi bir şey də olmamalıdır. Əksinə demokratiyanın gözəlliyi orada olacaq ki, bizim İsveç parlamentində, Azərbaycanlı xanım bir də baxarsan ki, parlamentə seçilə bilir. Amma onu vətəndaş olaraq seçilir, onun keyfiyyəti, qabiliyyəti. Amma Gürcüstanda biraz fərqlidir. Yəni, qadın ola bilər ki, bizim üçün şok effekti yarada bilər. Gələcəkdə də bu prezident də yarada bilər. Gələcəkdə bunu oxşamaq istəyənlər də ola bilər. Bizdə də ola bilər. Nə olursa orada olsun, bizdə olmasın. Amma demokratiya ayrı bir şeydir ki, toplumun gerçək mahiyyəti, gerçək iradəsi önə gələrsə və o toxunulmaz bir formada gələrsə, ona təcavüz olmadan gələrsə, ona pulun gücü ilə və ya da hakimiyyətin resurslarından istifadə edərək gələrsə, o artıq deməli şübhə altına düşən bir hakimiyyət olur. İstəyir qadın olsun, istəyir kişi olsun. İndiki hakimiyyətin dəyişməsinin şübhə ilə olması ciddi şəkildə altı cızılaraq deyilməlidir. Bu, xanım şəxsiyyətinə hörmətimiz böyük, xanım olduğuna görə olub. İki qat artıq olsun, amma gərək o şübhə ilə legitimliyi şübhə altına salanacaq bir vəziyyətdə hakimiyyətə gəlməyəkdir. Bu baxımdan mən bunu qüsur hesab edirəm. Qadın adına yaraşmayan bir hal hesab edirəm, amma Gürcüstan cəmiyyəti, dediyim kimi, İvanişvilinin ağır kapitalı və hakimiyyət resursları qadını bu ilə bir əzizdə çıxılmaz vəziyyətə saldı. Ümumiyyətlə, hakimiyyətin onu dəstəkləməsi və seçkilərdən sonra borcların silinməsi ilə bağlı verdiyi elan, sizcə bu rüşvət deyilmi?
Əlbəttə, mən bunu elə rəylərimdə də yazmışam, sosial şəbəkədə də xüsus olaraq. Biz kapitalın və hakimiyyət resurslarının seçkin taleyini həll eləyəcək gücdə olduğunu təəssüf edirəm ki, əyanı şəkildə gördük. Yəni, hakimiyyət tamamilə iddiada olan hakimiyyətdən çəkilməlidir. Yəni, azad bir vətəndaş olmalıdır bu bir. Hakimiyyətin resursları nədir? İcra hakimiyyətinin, bələdiyələrin, filanların hər hansı bir formada siyasi prosesə, xüsusilə seçki prosesinə qarışılması yasaqdır. Eyni zamanda hakimiyyət əlində olan imkanlardan seçiciləri istiqamətləndirmək üçün istifadə etməməlidir. Bu yasaqdır Gürcüstan qanunvericiliyində və mənim özüm də bir Varşava institutunu, bir də Amerikanın seçki texnologiyalarını keçmiş biri kimi deyim ki, onlar yasaq olan bir şeylərdir. Yəni, ayrı bir vaxt bir vətəndaş seçki kampaniyasına yardım eləyə bilər. Onun da bəlli miqdarı var. Bu miqdardan artıq olmaz. Bizim qanunvericilikdə də var onlar. Yəni, ianə formasında bir namizədə dəstək verən adamın maksimum həddi göstərilir. İndi isə birdən-birə 1 milyard yarımdan gedir söhbət ki, 1 milyard yarım sanki rüşvət verildi. Rüşvət verildi ki, ay seçici şirnikləşdirməkdir bu. Ay seçici, gəl mənə səs ver, sənə bunu verəcəm. Təbii ki, kifayət qədər sosial durumu ağır olan seçicidən buna bir meyillənməsini gözləmək təbiidir. Yəni, çox təbiidir. Kifayət qədər iş yeri yox, filan yox, qazancı yox, krediti verə bilmir, streslər yaşayır. Birdən-birə də İvanişvili oradan krandın ağzını açır. Özü də oğlunun firmasıdır. Özü də onun Ruporda, məsələn, İmedik telekanalının rəhbəri də bunun oğludur. Oradan açırlar ki, verərdik də bunu da. Verərdilər, dönəm verərdilər, sıraya gün verərdilər. Hakimiyyətdə olan da onu normal qaydada hesablayardılar, verərdilər. Bu tam ayrı bir şeydir. Amma seçkinin ikinci turunda xüsusilə bilərək ki, Birləşmiş müxalifətin vahid namizədi demokratik seçkidə məzmun və formaca demokratik olacaq bir seçkidə uduzacaq. Ona görə formanı saxlayaraq məzmunu dəyişdilər. Məzmuna deməli məcburiyyət qarşısında, dediyim ki, qadının özünün şəxsiyyətini də, prezidentlik kürsüsünü də biraz çıxılmaz duruma salacaq bir vəziyyətə gətirdilər. Nə ilə? O dediyimiz kimi hakimiyyət səlahiyyətlərindən suyu istifadə edib seçicini istiqamətləndirməklə, seçicini şirinləşdirməklə və lap elə açıq forma deyək əl almaq. Əl almaq. Digər epizodik hallar var ki, məntəqələrdə ərzaq payladılar, filan elədilər, asfalt çəkdilər, betonlu yol elədilər, bunu xüsus PR-lığına apardılar, biz eləyirik, görürsünüzmü? Amma bizim Azərbaycan oxşadı da, bu da Azərbaycan seçkilər çox vərdiş eləmiş axı. Qara asfaltını yüz ağartmaq bizdə ən dərdli olan şeydir. Və seçki vaxtı yada düşür ki, sən demə məhəllədə yolu düzəltmək lazım imiş, bardurlar düzəltmək lazım imiş, qapıları kraskalamaq lazım imiş. Bunlar hamısı seçicini ələ almaq metodlarıdır. Bizə ayıb idisə, Gürcüstan demokratik imicinə bir ciddi şəkildə ləkəli olan bir proses baş verdi. Gürcü müxalifəti nəticələri qəbul etmədi və tanımadı. Deyilənə görə aksiyalarda olacaq. Sizcə Ermənistanda baş verən Paşinyan olayı burada da olacaqmı? Mən bütün halda biz bir düşməni dilini də bilmək lazımdır. Baş verənləri də öyrənib obyektiv dəyərləndirmək lazımdır. Ermənistanda Paşinyan inqilabı deyək, Ermənistanın mənafeyinə xidmət edəcək. Bu bir mənalı belə. Demokratik prosesdir. Artıq deməli, avtoritar bir idarə etmədən qurtulub, meydanlardan, xalqın iradəsi ilə gəlib, islahatların əsasını qoyub, siyasi islahatlar bu dəqiqə gedir, mərhələni yaşayır, parlament seçiciləri növbədən kənar filan. Eyni zamanda bu proses Gürcüstanda da baş verə bilər. Yəni, artıq çox yaxşı olardı, təbii ki, çox yaxşı olardı ki, Birləşmiş müxalifət də obyektiv olan seçkinin nəticələrini tanıyaydı. Təəssüf ki, obyektiv deyil. Mənim də kifayət qədər informasiya aldığım gündəlikdir. Yəni, işimdir bu, həmi, biraz peşəmdir. İndi siyasi iş olduğuna görə, həm də mən bəzi halda biraz o sərhədləri də keçərək müdaxilə edirəm. Niyə görə? Mənim özüm bu hakimiyyətdən ciddi şəkildə zərər görənlərdən biriyəm. Mənim girişmə yasaq qoyuluqlar, mən millətimin mədəniyyətini təbliğinə hesablanan tədbirin üzərinə bir gürcü tədbir salıblar. Yəni, Elat bayramından gedir, Elat bayramı duman istoba ilə əvəz olunmaq. Mənim o 2014-cü ildən bunlar hakimiyyətə gələndən sonra tamamilə saxta bir şeylərlə, hələ də adını bilmədiyim bir əsaslardan Gürcüstana 4 ildə artıq buraxılmamağım, borçalı cəmiyyətinin fəaliyyətini hər yanda yasaqlar, borçalı ifadə etməyin tələbləri, bunlar anormal bir şeylərdir. Və xüsusilə mədəniyyətimizin təbliğinə hesablanan borçalı türkülərin Elat mədəniyyəti tədbirinin yasaqlanıb Azərbaycan bayrağında oradan sallayıb aşağı yerinə Gürcü bayrağlı olsunlar, amma adını duman istoba qoymaq və ya da həmən tarixdə, həmən səhnədə bunu eləmək əxlaqsızlıq, tərbiyəsizlikdir və mən deyək ki, soydaşımıza qarşı həqarətli yanaşmadır. Müxalifət
Tanımaması başa düşüləndir və kifayət qədər normaldır. Sadaladığım faktorlar, plus əlavə faktorlar da var ki, bunu artıq əski prezident Marq Vilaşvili də elan elədi. Yəni, Gürcistanda bu seçkilər kaşı olmayaydı. Təqibən belə çıxdı. Belə yaraşmazdı, bizə belə çıxdı onun ifadəsindən. Ayrı-ayrı qurumlar, ciddi insanların verdiyi açıqlamalar var. Amma müxalifətin də vahid bir güc mərkəzi olaraq eyni mövqədə olması siyasi gərginliyin artmasına işarədir. Demokratiyanın təcavüzə məruz qalan, demokratiyanın xilas olmasına hesablanan bir addımlardır və aksiyalar təbii ki, artıq tələb də qoyulubdur. Birinci, hakimiyyəti tanımırlar, legitimliyini tanımırlar və bu prezidenti tanımırlar. İkinci, növbədən kənar parlament seçkiləri, hətta parlament seçkilərində regional proporsional seçki sistemi ilə, o demək ki, regionun nüfuzuna uyğun olaraq siyahıda adamların müəyyən olması, yəni metodlardır bunlar proporsional seçki sisteminin və hətta qarışıq da ola bilər. Bununla artıq parlamentin bu oliqarxın əlindən alınmış xalqa verilməsi kimi bir tələb var. Hər halda bazar günü güman eləyirəm ki, böyük bir yürüş olacaq. Biz təbii ki, maraqlıyıq Gürcistanda bütün proseslər dinç, demokratik qaydada tənzimlənsin və bunlar hər hansı bir formada nə qarşı durmaya, nə qan tökülməyinə, nə də ki, qonşu təcavüzkar dövlətlərin, iki dövlət var, biri cənubda, biri şimalda, onların deməli Gürcistana giriş imkanları, Gürcistanda əlavə diversiyalar tökülmə imkanlarına imkan verməsin. Amma bütün hallarda mən kifayət qədər təcrübəli olan müxalifət qüvvələrində, kifayət qədər siyasi təcrübəli olan, dövlətçi təfəkkürü olan, əksəriyyətinin də tanıdığım insanlar kifayət qədər çoxdur, onların hər hansı bir formada dövlətçiyə dəyəcək bir addım atacaqlarını düşünmürəm. Hər halda normal sivil qaydada mübarizələr davam edəcək. Hər halda iddia da çox normaldır. Yəni, o parlamentin, indiki mövcud Gürcistan parlamentinin formalaşmasının legitimliyini mənim özümün şübhə altına alma imkanım var ki, o parlamentdə bizim soydaşımız kifayət qədər normal gənclərdən ibarət Əhməd İmanquliyev adı, əvvəllər 5 nömrə, yəni Mixail Saakaşvili partiyasındaydı, indi Bakradzeyinlə ayrıldılar, 2 nömrə ilə çıxış edirlər parlamentdə. Onun parlamenti mandatı əlindən alınıb. Yəni, günü-gün orta çağı. O cümlədən bir neçə digər namizədlər var ki, onlar halal seçiblər, sadəcə siyasi baxışına görə. Məsələn, Mixail Saakaşvili xanımının da seçildiyini bilirəm, amma eyni zamanda onu da buraxmadılar. Və bunlar artıq legitimliyi şübhə altına salmağa imkan verir və millətin iradəsini ifadə eləmə imkanları nisbətən zədəli bir formadadır. Onu da tələbin özünü də müəyyən mənada bəraət verirəm ki, bu tələbin özü, yəni növbədən kənar parlament seçkiləri də doğru tələbdir. Hər halda siyasi mübarizənin növbəti biraz da ciddi şəkildə müxalifət iqtidar arasında gərginliklərin yaranması ilə müşahidə olunan bir mərhələyə qədəm qoyur. Necə düşünürsünüz, bu Rusiyanın qələbəsi idi, yoxsa Qərbin? Çünki artıq xanım Zurabişvili Rusiya əleyhinə çıxışlar etməyə başlayıb. Bilirsiniz, Rusiya hər halda Gürcistanla bağlı, Azərbaycanla bağlı iddialarını açıq şəkildə, çox təəssüf ki, açıq şəkildə bir üzə verib. Gürcistan demokratik şüarlara yiyələnsəydi, bəlkə Azərbaycanla, Gürcistanla, Ermənistanla da strateji olaraq daha ciddi əməkdaşlıqlar eləyə bilərdi. Və qorxu mənbəyi olmaya bilərdi, cazibə qüvvəsi çox olardı, bizim üçün də çox rahat olardı. Amerikada, Okeano tayında və yaxud da Avropada müttəfiq axtarmaq üçün müttəfiq qonşun olardı. Dilini bilirsən, xarakterini bilirsən, amma təəssüf ki, hələlik imperiya ambisiyaları, xüsusilə zora söykənən, qana söykənən imperiya ambisiyaları var. Gürcistana da, Azərbaycana da onların maraqları çox aydın şəkildə ifadə olunub. Ayrı-ayrı diplomatların, ayrı-ayrı siyasətçilərin, Rusiya siyasətçilərinin dilindən, yəni quberniya kimi baxırlar, əyalət kimi baxırlar. Və Gürcistan ərazisi işğal olunub və ərazinin işğal eləyən də Rusiyadır. Gürcistanı təcavüz ediblər 2008-ci ildə, hərbi təcavüz ediblər, Tiflisin yanına, Qori şəhərinə qədər gəliblər və kifayət qədər insanlar öldürüblər. Bax, orada indiki hakimiyyət məhz Saakaşvilini günahlandırır. Çox maraqlı bir, paradoksal bir haldır. Mənim ərazimə indi bu günləri biz Qarabağda vətən torpaqlarını azad eləməliyik və bizim beynəlxalq hüquqda hüququmuzdur. İndi biz deməli belə götürür ki, biz hücum eləyib, bu terroristlərdən Azərbaycanı təmizləyəndə Rusiya bombaları tökməlidir. Biz də deməli ki, biz yatmalıydıq, o da bombanı tökməməli. Yox, vətəni azad eləmək üçün hər vasitədən istifadə eləmək lazımdır. Sənin deməli BMT-nin tanıdığı sərhədlərin toxunulmazdır. Əgər Rusiya təcavüz eləyibsə, təcavüzkar qiymətini almalıdır. O baxımdan Rusiya bütün vasitələrlə, həm 5-ci kolon vasitəsilə, həm siyasi hakimiyyətlər vasitəsilə, həm parayla oynama ənənələri var, vərdişləri var və Gürcistanda da bu oynanılır. Konkret İvanişvilinin özünün kapitalının əhəmiyyətli bir hissəsi Rusiya ilə bağlıdır və onun addımlarının kifayət qədər məntiqlərlə
əsaslandıra bilərəm ki, bunun addımları həm Azərbaycana baxışda, həm bizim soydaşlarımıza baxışda sağlam deyil. Sağlam deyil. Bunu faktlarla da ortaya qoya bilərik ki, bu baxışın kökündə nə durur? O baxışın kökündə Kreml durur. Yəni Kreml bu hakimiyyətə təsir eləyə bilir. Saakaşvili xəyanətdə ittiham edirlər ki, torpaqları azad eləməyə gedirmiş sən demə. Rusiyanın təcavüzü qalır bir tərəfdə. Gürcüstana təcavüzü. Və onun öz vətəndaşı ki, bunu qorumaq istəyir, azad eləmək istəyir, bunu ittiham edirlər. Bunlar da Rusiyadan gələn paslardır. Mən düşünürəm. Hətta bizim biraz böyüklə çıxması Borçalı cəmiyyətinin qardaşlıq, dostluq platformuna qarşı indiki hakimiyyətin barışmaz mövqeyi məhz Rusiyadan qidalanan bir şeydir. Rusiyanın platformasında Azərbaycan və Gürcüstan arasında hansısa bir anda çatışma salmaqdır. Bu aydın seçilir. Zaman-zaman da buna cəhd eləyiblər. Bu gündə bizim, məhz mənim ora girişimin yasaqlanması, Borçalı cəmiyyətinin fəaliyyətinə yönəlik aqressiyalar, o cümlədən bizim Elat bayramının yasaqlanmasının kökündə də o siyasi sövdələşmələr alt yapıda dura bilər. Dura bilər və ona məntiqim də deyir və proseslər də onu deyir ki, onlar da belə fikirləşirlər. Onlar bizim dostluq platformunu yox. Əksinə, mən bugünləri Gürcüstanla konfrontasiya müstəvisinə keçsəm, Allah eləməmiş. Birinci keçəsə deyilik. Konfrontasiya ki, məni himayə edənlərdən biri İran olacaq, biri də Rusiya olacaq. Mütləq deyirəm. Niyə görə? Biz bu çatışmalar onların maraqlarına və bölgədə sabitliyi pozmağa xidmət edir. Biz ona gedəsi deyilik. O baxımdan Zurabişvilinin verdiyi bəyanatlar biraz seçki sonrası onun əleyhinə qurulan bir kampaniyaları dağıtmağa hesablanır. Və biraz da milliyyətçili bir ovqatını ortaya sərgiləmək istəyir ki, elektoratı sakitləşdirsin. Elektoratı daha çox, bax, təcavüzkər də tanımırıq, amma həm də cinayətkər də Saakaşvili. Çox paradoksal bir şeydir. Deməli, ərazini təcavüz edib işğal edənin adını düz demirik, amma onu törədən səbəbi özümüzün olduğuna görə çox açıq formada. Bunun özü Saakaşvilinin ittihamı Rusiyadan ötürülən pasdır. Saakaşvilinin Gürcüstan-Rusiya münasibətlərini pozmaqda və yaxud da Cənubi Asiya, Abxaziya məsələlərində olan qarşı durmaları məhz Gürcü millətinin özünün belinə yazmaq cəhdi Rusiyadan indiki hakimiyyətə ötürülən pasdır. Mən elə düşünürəm və bunu başqa da yoxdur. Gürcü milləti də bir knyazlıq sevən, knyazlıq üstünü qoruyan bir millətdir və qürurlu bir millətdir ki, az sayda olmasına baxmayaraq, əlifbası ilə də, kültürü ilə də filanları da eyni zamanda qürurunla da o üstü qoruyub saxlamağa istəyir, onların qüruruna, sadə insanların qüruruna ciddi şəkildə təcavüzdür. O baxımdan burada mən qərb mi, udur, filan budur, hər halda demokratik təfəkkür Gürcüstanda oturub. Bunu artıq Gürcü cəmiyyəti də İvanişvili də bilir ki, bunu geri qaytarmaq olmayacaq. Sadəcə tormuzlamaq, indiki seçkilərə nüfuzdan salmaq, kapitalı daha çox qabarıq önə verərək demokratiyanın mənasız bir şey olduğunu aşılamağın özü dolayı formada, bu və ya digər formada məhz qərbin demokratik dünyasının əleyhinə yönələn və ya Rusiyanın nəfinə yönələn bir addımlardır. Yeni prezidentdən hansı yenilikləri gözləyirsiniz? Ən azı Azərbaycan olan münasibətlərdə hansı məsələn, bir məsələ heç nə gözləmirəm. Niyə görə? Birinci, səlahiyyətlərinə görə simvolikdir bugün və gələn seçkilərdə artıq deməli parlament seçəcək. Parlament çoxluğu müəyyən edəcək prezidenti. Amma avtoritar bir idarə etmə var. Aydın məsələdir ki, İvanişvili pulunla bu Gürcüstan dolub barmağını. Özür istəyirəm. Bu kapitalın arxasında siyasi iddialar filan bunu söyləyirik. O baxımdan o nə deyəcək olacaqdır. Yəni, bugünləri istənilən adamı, baş naziri, buradan alır, ora tutulur, oradan alır, bura tutulur. Prezidenti Margolaşvili. Kifayət qədər məsələ sağlam insanlardan biridir. Və onu küncə qoymuşdu, bu dur orada. Yəni, ona addım atmağa imkan vermir. Niyə? Parlament çoxluğu öz əlindədir, dirijor çubuğu özüdür. Və hətta hökumət başçılarının da özü təyin edilir. Bitir məsələ. Prezidentin artıq sadəcə formal xarici siyasətlə bağlı, amma iç məsələlərə hər hansı bir formada müdaxilə imkanları yox. Bunun da eyni ilə Gürcüstanın siyasətinə yenilik gətirməsi və yaxud da Azərbaycan-Gürcüstan münasibətlərinə nələrsə gətirəcəyi mümkün deyil. İvanişvilinin modeli davam edəcək. O da nədir? Bizim soydaşlarımıza bu vaxta qədər onun sağlam yanaşmamasının mən faktlar ortaya qoya bilərəm. Seçki öncəsi verdiyi vədlərin hər hansı bir nəməl eləmədi. Birinci, həssas məsələlər nə idi? Seçicinin toponimləri bərpa eləyəcək. Bu, hamıda Azərbaycan cəmiyyətdə kifayət qədər bilir ki, bu toponimlər nə zaman dəyişdirilib, niyə dəyişdirilib, əsasız dəyişdirilib. İkinci, soydaşlarımızdan bir neçə hətta nəinki bir neçə nazir postu vəd eləmişdi. Yerli icra hakimiyyəti başçıları və quberna rəhbəri ilə qədər
Bunların heç biri olmayıb. Bir nəfər parlaq bir gənci qabağa çəkdiyi nümunə yoxdur. Və hətta ayrı-ayrı zamanlarda bizim məmurlarla, gürcü oliqarxlarının iş birliyində torpaqsız qalan soydaşlarımıza torpaqları geri qaytarmalı idi. Amma təsullar onların heç birini eləmədi. Yəni, heç birini eləməyib, o cümlədən onun mədəniyyətinə aşırı bir düşüncə ilə yanaşıb. Yəni, borçalı türklərinin elat mədəniyyəti tədbirini ya saxlayıb, üzərinə bir gürcü, demonstrativ formada gürcü mədəniyyətini gətirib sırayıb. Həmən tarixə, həmən meydanda, həmən yerdə, həmən səhnədə. Yəni, başqa bir yerdə olsa sözümüz yoxdur, gedin elə ilə, biz də gələk tədbirimizə. Amma bizim soydaşımızın mədəniyyətinin boy verməsi və icmalaşmasına dəstək verəcək bir aksiyanı bu cür demonstrativ bir formada yasaqlamaq deyir ki, bunun mənim soydaşıma münasibəti, mənim varlığıma münasibəti kifayət qədər anormaldır. O baxımdan da yenilik eləyəcəyini düşünmürəm. Azərbaycan-Gürcüstan münasibətlərində də ayrı-ayrı zamanlarda müəyyən xoşa gəlməz hallar olub. Onu bizimkilər təbii ki, doğru olaraq ictimailəşdiriblər. Xüsusilə deyək ki, Ermənistana gedən tranzit ölkə yüklərin Rusiyadan daha rahat Ermənistana getməsi ilə bağlı bir açıqlamalar olub. O cümlədən İrandan neft, qaz Azərbaycanı kənara qoyaraq onlardan bir bazarlıq eləmə fikirlər olubdur. O cümlədən ayrı-ayrı layihələrdə, mən indi onların adını demirəm, ayrı-ayrı layihələrdə, ciddi beynəlxalq layihələrdə Gürcüstan nümayəndələrinin olmaması, Türkiyənin var, Azərbaycanın var, biraz məsələn yaddaşımızı itiləsək görərik ki, bunların özü bir düşündürücü suallardır. Hər halda diplomatlarımız dərin qatda bunun üzərində işləyirlər, hər halda bilməmiş də deyirlər. Mən o baxımdan da Azərbaycan-Gürcüstan münasibətlərində ciddi şəkildə pozitiv bir şeylərin olacağını düşünmürəm. Amma bütün hallarda Azərbaycan və Gürcüstan strateji tərəfdaş olmağa məhkumdur və bu strateji tərəfdaşlığı zədələmək olmaz sadəcə olaraq. Zədələmə meyilləri var, amma bu da durdurulmalıdır. Və burada da Azərbaycanın müəyyən mədədə iddiasını mənə elə gəlir ki, öndə olması çox önəmlidir. Hər halda ekonomik nöqtəyə nəzərdən də, siyasi nöqtəyə nəzərdən də Azərbaycan və Gürcüstanı ayırmaq istəyən çoxdur, buyurmaq istəyən də çoxdur. Amma burada bir Türkiyə faktorunda nəzər alsaq, bizim ciddi layihələrdə ortaq olmağımız zor əndə olsa bizi bir yerdə tutur və bu yerdə tutmaq həm də Gürcüstanın bir maraqlarına, Gürcü millətinin gələcəyinə, Gürcüstan dövlətçiliyinin bütövlüyünə və demokratikliyinə qarantlardan biri. Cənab xan bəy, və son sualım qısa olaraq buna da cavab versəniz, çox şad olaram. Belə bir məqalə qabağıma çıxdı və siz o müsahibənizdə demişsiniz ki, Elçi bəyin namizədliyinə əngəl olanlardan hər kəs mükafatını aldı və çoxları partiya sədrləridir. Onlar kimlərdir? O gözümüzün qabağındadır, görən daha belə söyləmirlər şey. Məsələn, bir dil bilirsən ki, Elçi bəyin ətrafında olan neçəsinin partiyası yoxdur. Biri mənəm. Və bunların hamısı iç dünyamızda, artıq tamam mövzumuz fərqlidir də, iç dünyamızda xalq hərəkatının enerjisini sömürməyə hesablanan böyük bir proyektdir. Çox böyük bir proyekt. Biz onu görə bilmirik, təsəvvür elə bilmirik. Azərbaycan strateji bir nöqtədir. Azərbaycan böyük mənəvi turanın içərisində, mərkəzində, göbəyindədir. Azərbaycan bütövlüyə hamilə olan bir dövlətdir. Azərbaycan elə-belə sadəcə olaraq 9 milyondan ibarət bir yer deyil. Azərbaycan üzərində oyun dünyanın da, neft oliqarxlarının da, o cümlədən Rusiyanın da, İranın da təsir dairəsinin uğrunda mübarizə gedən bir meydandır. Ona görə xalq hərəkatı möhtəşəm bir güclə gəlir. Onun enerjisini nə cür parçalayaq, bir-birinə qarşı fiqurlar düzəldək, birini radikal qoyaq, adına etibar qoyaq, birini əlinə qoyaq, bunları çatışdıraq, enerjimizi tükədək, sonra da bayrağımızı endirək. Tərbən budur. Milli hakimiyyətin, süqutunun daxili faktorları kifayət qədər var. Xarici faktorlar var. Təbii ki, xarici faktorları önə çıxardıram. Təzahür, onların əməllərinin təzahürü daxili faktor olaraq bu cür elementlərlə bir yüzə verir. Təşəkkür edirəm vaxta. İnşallah, danışarıq o barədə. Çox sağ olun, vaxt ayırıb suallarımızı cavab verdiniz. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı Borçalı Cəmiyyətinin sədri Cənimxan Məmmədli idi. Sağ olun, salamat qalın.